Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə Astava Xəbərin saat 12 olan buraxışını təqdim edirik. Əvvəlcə saatın əsas xəbər başlıqları ilə tanışılaq. Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı Krallığının həc və ümrə nazirini qəbul etdi. Bugün Azərbaycanda Novruzun ilk su çərşənbəsi qeyd olunur. Milli bayrama hazırlıqlar başladı. Hərbi dəniz qüvvələrinin dəniz xüsusi təyinatları real döyüş şəraitinə uyğun təlimdə. Şərti düşmənin terror qruplaşması zərərsizləşdirildi. Ələ keçirilən gəmi azad edildi. Xankəndidə uşaq bağçasının zirzəmisində dron, avtomatlar və qumbaralar aşkarlandı. Amerika Birləşmiş Ştatları Yəməndə Husi mövqelərini yenidən vurdu. Aylardır davam edən əməliyyatlar Qırmızı Dənizdə gərginliyi nə üçün azaltmış? Peruda denge qızdırmasına görə fövqəladə vəziyyət elan olundu. Yoluxmaların kəskin artımı isti hava və aramsız leysanlarla bağlıdır. İndi isə ətraflı. Bugün Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı Krallığının həc və ümrə naziri Tawfiq bin Fawzan Əl-Rabiyəni qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja Astava Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdə davam edir. Maldiv Respublikasının Prezidenti Məhəmməd Muizu və Mozambik Respublikasının Prezidenti Filipe Jacinto Nyusi dövlət başçısını yenidən Azərbaycan Prezidenti seçilməsi münasibəti ilə təbrik ediblər. Davam edirik. Hərbi dəniz qüvvələrinin dəniz xüsusi təyinatları kəşfiyyat tapşırıqlarının icrası üzrə məşqlər keçirib. Real döyüş şəraitinə uyğun təlim məşqlərində xüsusi təyinatlar müasir texnologiya və yeni döyüş taktikasından istifadə edərək antiterror əməliyyatlarının, o cümlədən yaşayış məntəqələrindəki infrastruktur obyektlərində gizlənən şərti düşmənin terror qruplaşmasının zərərsizləşdirilməsi üzrə tapşırıqları icra ediblər. Şərti terrorçu qrup tərəfindən ələ keçirilən gəminin azad edilməsi və gəmi heyətinin təhlükəsiz şəraitdə təxliyəsi tapşırıqların icrası zamanı da yüksək peşəkarlıq nümayiş etdirilib. Xankəndidə uşaq bağçasında silah-sursat aşkarlanıb. Tikilinin zirzəmisindən 1 ədəd dron və 13-ün tripod, 29 ədəd müxtəlif markalı avtomat, 4 tapança, 27 tüfəng, 416 ədəd qumbara götürülüb. Bundan əlavə 113 alışdırıcı, 113 ədəd partlayıcı, 1178 patron darağı, 8508 mərmi, 24320 patron aşkar edilib. Axtarış tədbirləri nəticəsində digər sursatlar da aşkar olunaraq götürülüb. Moskvada Xocalı soyqırımının 32-ci il dönümünə həsr olunan xatirə gecəsi keçirilib. Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi və ölkəmizin Rusiyadakı səfirliyinin birgə təşkil etdiyi tədbirdə diplomatik korpusun nümayəndələri, Rusiya ictimaiyyəti, Azərbaycan diaspora, Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin fəalları iştirak ediblər. Soyqırımının dəhşətlərindən danışan səfir Polad Bülbüloğlu vurğulayıb ki, bugün Xocalı və digər ərazilər işğalçılardan tamamilə azad edilib. Məhz 26 fevralda Prezident Ali Başkomandan İlham Əliyevin Xocalıya səfər etməsi və soyqırım qurbanlarının yaxınları və qətliamdan sağ çıxanlarla görüşməsi mühüm hadisədir. Bu kədərli gündür, lakin biz bugün bu kədərli gündə başımızı dik tuturuq. Biz qəhrəman xalqıq, biz qələbə çalan xalqıq və bugün hörmətli prezidentimiz deyərkən bütün bu cinayətkarlar əvvəl axır öz cəzalarını tapacaqlar. Xocalıda yaralanan mülki şəxslər, uşaqlar, qocalar idi. Bugün hamımızın tələb etdiyi Xocalıya ədalət ilk növbədə günahsız mülki qurbanların xatirəsinə ehtiramdır. Onlar o vaxt Ermənistanın ərazi iddiaları irəli sürən, Sovet İttifaqının dağılmasının təşəbbüskarı olan və müasir tarixdə uzunmüddətli, qanlı, görünməmiş münaqişəyə səbəb olan vəhşi siyasətin qurbanı oldular. Eyni zamanda biz məmnunluqla qeyd edirik ki, Azərbaycanın ərazi bütövlüyü və suverenliyi 2-ci Qarabağ müharibəsinin nəticələri ilə tamamlandı. Mən əminəm ki, müasir Azərbaycan Xocalıda dəhşətli soyqırımı törədən bütün cinayətkarları cəzalandıracaq. Rezultatam çudovişnoy politiki. Этот акт геноцида
Soyqırma aktı cəzaya layiqdir və buna görə bütün günahkarlar, hətta bir neçə 10 illiklər keçsə də, ədalətli məhkəmə qarşısına çıxarılmalıdır. Dəhşətli soyqırımı göstərdi ki, Qarabağ münaqişəsində təkcə hüquq deyil, həm də mənəvi həqiqət də Azərbaycanın tərəfindədir. Bugün isə güclü ordu yaradan Azərbaycan prezidentinin sayəsində bütün torpaqlar geri qaytarılıb. İlham Əliyev təkcə Azərbaycanın mülki əhalisini qoruyan deyil, həm də bütün Qarabağ ərazisini tam azad edən ordu yaradıb. Bütün bu müddət ərzində ilk dəfədir ki, dəhşətli soyqırım aktının qurbanları üçün anım tədbirləri bilavasitə Xocalıda bu hadisələr baş verən yerdə keçirildi. İtaliya Senatında Xocalıya ədalət, sülhə gedən yol mövzusunda konferans keçirilib. İtaliya-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun sədri Senator Marco Scurria Xocalı qətləmini insanlıq əleyhinə yönəlmiş ən amansız cinayətlərdən biri kimi səciyyələndirib. Human Rights Watch təşkilatının qənaətinə görə Xocalı cinayəti Ermənistanla Azərbaycan arasındakı münaqişənin ən böyük və dəhşətli qətləmi olub. Konferansda Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı ilə Xocalının mülki əhalisinin qətləminin müharibə cinayətləri və ya insanlığa qarşı cinayətlər kimi qiymətləndirilə bilən xüsusi ağır əməllər kimi müəyyən edildiyi diqqətə çatdırılıb. Amma buna baxmayaraq, soyqırımını törətmiş qatillər hələ də ədalət məhkəməsinə çıxarılmayıb. Tədbir çərçivəsində Xocalı soyqırımının acı nəticələri barədə video çarx nümayiş olunub. Konferans İtaliya Senatının sosial media platformalarında da canlı yayımlandı. Kolumbiyanın aparıcı telekanalında da Xocalı soyqırımı ilə bağlı süjet yayımlanıb. Bütün Latın Amerikası üzrə yayımlanan NTN 24 telekanalındakı süjetdə erməni cəllatlarının Xocalıda törətdikləri ağlasılmaz vəhşiliklərlə yanaşı bu dəhşətli faciəni törədənlərin hələ də layiqli cəzalarını almadıqları barədə məlumat verilir. Humanitar dəhliz adı altında erməni canilərinin günahsız insanları mühasirəyə alaraq misli görünməyən qətliam törətdikləri vurğulanır. Bildirilir ki, işğaldan azad ərazilərdə tapılan kütləvi məzarlıqlar təkcə bu ərazilərdə insanlıq əleyhinə həyata keçirilən cinayətlərin izlərinə dəlalət etmir, həm də sakinlərin ağrılı günləri yenidən yaşamasına səbəb olur. Yayım zamanı dünyanın, eləcə də Latin Amerikasının bir sıra ölkələrinin Xocalı faciəsini soyqırımı kimi tanıdıqları, bununla belə bu vəhşilikləri törədənlərin cəzasızlığının davam etdiyi qeyd olunur. Dünya gündəminə keçid alırıq. Həmas silahlılarının məhvini əsas hədəflərdən biri kimi qarşıya qoyan İsrail ordusu qruplaşmanın obyektlərinə zərbələri davam etdirir. Son məlumatlara görə Qəzzanın şimalı ilə cənubunu birləşdirən daha bir tunel aşkar olunub. İsrail ordusu Qəzza zolağında xəstəxana və universitetin altında 10 kilometr uzunluğunda tunel aşkar edib. Müdafiə qüvvələrinin yaydığı məlumata görə tunelin içərisində otaqlar, silah-sursat saxlanılan yerlər, silahlıların cəsədləri tapılıb. Tunelin 35 girişinin olduğu bildirilir. Nahal briqadası və müxtəlif hərbi birləşmələr Qəzza zolağının şimalı ilə cənubunu birləşdirən tunellər şəbəkəsini aşkar etmək üçün fəaliyyətini davam etdirir. Burada biz Qəzzanın şimalını cənubu ilə birləşdirən Həmasa məxsus strateji tunel marşrutunu görə bilərik. Hərbi birləşmə fəaliyyət göstərməyi, bu tunelləri aşkar edib orada axtarış aparmağa və onları məhv etməyə davam edəcək. Müharibə Araşdırmaları İnstitutunun ehtimallarına görə yeraltı kompleksdən Qəzzanın şimalına silahlıları keçirmək üçün istifadə olunub. Yordan çayının qərb sahilində də reydlər davam etdirilir. Əl-Cəzirənin məlumatına görə, Əl-Fara qaçqın düşərgəsində İsrail hərbçiləri ilə Fələstin müqavimət qüvvələri arasında toqquşmalar baş verib. Bir neçə şəhərdə həbs olunanlar var. Vəfa agentliyi əməliyyatlar zamanı 3 fələstinlinin həlak olduğunu bildirir. Oktyabrın 7-sindən bu yana Yordan çayının qərb sahilində İsrail hərbçiləri ilə toqquşmalar nəticəsində 400-ə yaxın fələstinli həlak olub. Fərdə Abbasova, ATV Xəbər. Qırmızı dənizdə gərginlik davam edir. Amerika Birləşmiş Ştatları Yəməndə Husilərin mövqelərinə zərbələr endirib. Bu barədə Birləşmiş Ştatlar Mərkəzi Komandanlığı məlumat yayıb. Bildirilir ki, 3 pilotsuz suüstü gəmi, 2 gəmi əleyhinə qanatlı raket və 1 pilotsuz uçuş aparatı məhv edilib. Qeyd olunub ki, vurulan raket və aparatlar bölgədəki ticarət gəmiləri və Birləşmiş Ştatlar Hərbi Dəniz Qüvvələrinin gəmiləri üçün birbaşa təhlükə yaradıb.
Yüzlərlə Fələstin tərəfdarı Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden'a qarşı Manhattan'da etiraz aksiyası keçirib. Rockefeller mərkəzində etirazçılar NBC telekanalının foyesinə baskın edərək Biden'ın Amerikalı komediya ustası Seth Meyers'ın proqramında iştirakına mani olmağa çalışıblar. Onlar Qəzzada soyqırımında ittiham olunan İsrailə qarşı dərhal atəşkəs çağırışı səsləndirib Birləşmiş Ştatların dəstəyini dayandırmağı tələb ediblər. Proqram zamanı polis ərazidə təhlükəsizlik tədbirlərini gücləndirib. Etirazçılarla Biden tərəfdarları arasında baş verən toqquşmada 50 nəfər saxlanılıb. Qərb İttifaqı Ukraynaya quru qoşunları göndərə bilər. Məsələ Parisdə keçirilən Ukrayna sammitində müzakirə olunub. Fransa prezidenti Emmanuel Macron tədbirdən sonra keçirilən mətbuat konfransında məsələ ilə bağlı konsensusun olmadığını desə də, bunun istisna edilmədiyini bildirib. Déjà fait avec des efforts budgétaires, économiques, capacitaires qui sont déjà considérables. Tout a été évoqué ce soir de manière très libre et directe. Hər şey azad və birbaşa şəkildə müzakirə olundu. Bugün quru qoşunların göndərilməsi ilə bağlı rəsmi olaraq konsensus yoxdur, lakin hadisələrin gedişatında heç nə istisna edilmir. Biz Rusiyanın bu müharibədə qalib gəlməməsi üçün əlimizdən gələni edəcəyik. BMT-nin 6-cı iqlim samiti işinə başlayıb. Samit təşkilatının ətraf mühit üzrə proqramının mənzil qərargahının yerləşdiyi Nairobidə keçirilir. Samitdə 100-dən çox ölkədən 150 nazir iştirak edir. Tədbirdə 7000-dən çox ekspert tərəfindən qlobal çağırışların ən yüksək səviyyədə müzakirəsi nəzərdə tutulub. Samit zamanı iqlim gündəliyinin müxtəlif aspektləri üzrə 19-a yaxın qətnamənin qəbul ediləcəyi gözlənilir. Bundan əlavə bəzi iki tərəfli görüşlərin keçirilməsi planlaşdırılır. Peru'nun əksər regionlarında denge qızdırmasına yoluxma hallarının kəskin artması ilə əlaqədar fövqəladə vəziyyət elan olunub. Müvafiq qərar paytaxt Lima ətrafındakı regionlarda daxil olmaqla ölkənin 24 vilayətindən 20-sinə şamil edilir. Səhiyyə Nazirliyinin məlumatına görə bu ilin ilk 7 həftəsində denge qızdırmasına yoluxma halları 2023-cü ilin eyni dövrü ilə müqayisədə 2 dəfə artaraq 31 min nəfəri ötüb. Xəstəliyə yoluxma isti hava və aramsız leysanlar səbəbindən artıb. Yenidən yerli xəbərlərlə davam edirik. Azərbaycanın ən böyük elektrik stansiyasının inşası davam edir. Tikintiyə İtaliya şirkətləri də cəlb olunub. Avadanlıqların bir hissəsi bu ölkədə yığılır. İnşa prosesi ilə tanış olmaq üçün İtaliya nümayəndə heyəti stansiyada olub. Ötən ilin fevral ayında təməli qoyulan, gücünə görə müstəqillik dövründə tikilən ən böyük elektrik stansiyasında işlər davam edir. Mingəçevir şəhərində inşa edilən yeni elektrik stansiyasına artıq İtaliyanın Ansaldo Enerji şirkəti tərəfindən istehsal olunan 2 ədəd turbin və 2 ədəd generator gətirilərək yerinə quraşdırılıb, 2 dəsti isə hazırda sifarişə uyğun olaraq İtaliyada yığılır və növbəti mərhələdə Azərbaycana göndəriləcək. Stansiyanın qazan utilizatorları da artıq xüsusi texniki vasitələrlə gətirilərək ağır tanajlı kranlarla yerində quraşdırılır. Yeni elektrik stansiyasında İtaliya istehsalı olan avadanlığın quraşdırılması işlərinə texniki vəziyyətinə baxış keçirmək üçün İtaliyanın Azərbaycandakı səfiri Claudio Tafuri və Ansaldo Enerji şirkətinin prezidenti Fabrizio Fabrini'nin rəhbərliyi etdiyi nümayəndə heyəti Mingəçevirdə olublar. 1280 megavat gücündə yeni tikilən elektrik stansiyası enerji istehsalında təbii qaza qənaət edilməsi, ətraf mühitin qorunması baxımından xüsusi əhəmiyyətə malikdir. Yeni stansiyanın şərti yanacaq sərfiyyatı Azərbaycan istirik elektrik stansiyasının digər blokları ilə müqayisədə hər kilovat saat üçün 120 qram azalmaqla 225 qram təşkil edəcək. Bununla da illik 1,2 milyard kub metr təbii qaza qənaət ediləcək. Ətraf mühitə atılan karbon qazının miqdarı 1,5-2 milyon ton azalacaq. Bütün bunlar isə 2024-cü ili Yaşıl Dünya naminə həmrəli ili elan edən Azərbaycan üçün olduqca vacib amildir. Nübar Rızayeva, Lalə Məmmədova, ASTV Xəbər. Bugün Azərbaycanda ilk çərşənbə olan su çərşənbəsi qeyd olunur. Su çərşənbəsi ilə Novruz bayramına hazırlıqlar başlanır. Su və su mənbələri təzələnir. Ənənəyə görə hələ gün doğmamışdan hamı su üstünə gedir, əl üzünü yuyur, bir-birinin üzərinə su çiləyir, su üstündən atlanır. Xalqın inancına görə su çərşənbəsi günü təzə sudan keçənlər, azar bezarını ona verənlər il boyu xəstəlikdən uzaq olarlar. Su təmizlik və saflıq rəmzi həyatın başlanğıcı sayılır. Ot çərşənbəsi martın 5-də, yel çərşənbəsi martın 12-sində, ilaxır torpaq çərşənbəsi isə martın 19-unda qeyd ediləcək. Azərbaycana yaz fəsli martın 20-si daxil olacaq. Martın 20-si 21-i isə Novruz bayramıdır.
Hazırda dünyada xalqları milli identikliyindən uzaqlaşdırmaq meyilləri hiss olunur. Buna imkan verməməli, öz dəyərlər sistemimizi qorumalıyıq. Bu fikirlər yeni tarixi mərhələ, yeni milli ideologiya mövzusunda keçirilən dəyirmi masada səslendirilir. Bildirilib ki, Azərbaycan xalqı olduqca mühüm tarixi mərhələni başa vurub. Azərbaycanın prioriteti torpaqlarını işğaldan azad etmək idi. Bunun üçün bütün resurslar səfərbər edildi. Xalqla iqtidar həmrəylik göstərdi. Tədbirdə milli ideologiya ilə bağlı informasiya mənbələrinin artırılmasının vacibliyi vurğulanıb. Danos formu, bunun özü də bir ideyadır. Burada maraqlı bir sual yaranır, deyərdim ki, bütün... Azyaşlı avtobus idarə etdi, səhlənkar valideyni cəzalandı. İsuzu markalı avtobusun azyaşlı tərəfindən idarə olunmasını əks etdirən video görüntü yayımlanıb. Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları tərəfindən həmin yeniyetmə və atası ilə profilaktik söhbətlər aparılıb. Səhlənkarlığa yol verdiyini etiraf edən valideyn barəsində qanunvericiliyə uyğun tədbir görülüb. +51 511 1956 ATV xəbərin qaynar xəttidə qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Bu saat olan son məlumatları təqdim etdiyi hadisələrin inkişafını ATV xəbərin növbəti buraxılışlarında və sosial şəbəkə hesablarımızda da izləyə bilərsiniz. Diqqətiniz üçün təşəkkürlər.